30 ilə yaxındır ki, hər yeni ilə məcburi köçkün statusu ilə daxil olmuş vətəndaşlar üçün 2021-ci il tam başqa olacaq. Onlar artıq yeni ilə, yeni həyəcanla, yeni arzularla daxil olurlar. Qaçqında ölüyük biz. İndi inşallah rayona gedəndən sonra heç bilmərik ki, qaçqınlıq keçiməmişik. Düzdür, yaşımız keçib. Amma o qalan ömrümüzü elə bil ki, 20 yaşından o yana keçirərəm də, 49 yaşım var. Elə bilərəm ki, torpaqlar yenə həmən torpaqdır, həmən, çünki Allah prezidentini yenə bir daha deyirəm. Canı sağ eləsin ki, bizim torpaqlarımızı aldı, işğaldan azad elədi, verdi bizə. Yeni ilimizi gedib orada keçirəcəyik. Bu dəfə milli qəhrəman Albert Agarunovun tankını Laçında mühasirədən çıxararaq Qubadlıya gətirən və eyni zamanda 1992-ci ildə döyüşlərdə də yaxından iştirak edən Namiq Dünyamaliyev və ailəsi ilə həm söhbət olduq. Qubadlı rayonu gözəl bir yerdir ki, iki çay axır. Bəli, Şuşal Təkərli çayı. Heç bir rayonda belə bir yoxdur da, Bəli, Şuşal Təkərli çayı kimi rayonlardan axmır. Bizim rayon elə gözəl yeridir, dağlıq zonası, əyində armudluğu, gözəl yerləri vardı, meşəlikləri, narıq dərəsi. Gedirdi, uşaqlıq idi, da oynayırdıq oralarda, lagerdə olmuşam, əyinin lagerində olmuşam. İnci, sən bilirsən, baba hardandır? Hardan? Qubadlı. Elə hərdən mənə sual ver ki, orada ikimiz gedib, harada gəzəcək? Çayda. Çayda. Çayın qırağında gəzir. O üstümüzdə o qaçqın damğası götürülüb. Doğrudan elə damğa demək olar, çox heç xoş qarşılanmırdı. O sözdən həmişə xəcalət çəkirdik. Amma bugün Ali Başkomandanımızın sayəsində o ad üstümüzdən götürülübdü. İnşallah Allah qoysa indi torpaqlarımız da təmiz düzələr, yəni tikinti işləridir, nədir. İnşallah rayonumuza qayıdarıq Allahın köməkliyinlə, tezliklə. Yeni ilimizi orada keçirərik. Necə ki, burada yeni ili, qabaqdan yeni ilimiz gəlir, 2021-ci il gəlir. Allah hamıya gözəl il qismət eləsin.